Narahat olma, Allahın köməkliyi ilə yaxşı olacaq. Atama, anama yaxşı bax, bacım, bacım uşaqlarına yaxşı bax. Düzdür, bu seçim öz seçimimdir. Hərbidə işləməyim öz qərarımdır. Özümlə qürur duyuram ki, mən bu yerlərə gəlib çatmışam. Allaha min şükür. Bu sözləri vətən uğrunda şəhid olan Mirsədi Bağırlı döyüşə getməzdən öncə qardaşına son səs yazısında deyib. Ağdərənin umudlu kəndinin düşmən tapdığı altından azad olunmasında canını fəda edən igid oğlumuz Mirsədi Bağırlı adını şanlı hərflərlə Azərbaycan tarixinə yazdırıb. Allah rəhmət eləsin.